Hər vaxtınız xeyir dəyərli izləyicilərim. Bugün sizə Zabratın tam mərkəzində 2.2 sotun içində yerləşən 4 otaqlı keyfiyyətlə tikilmiş bu gözəl mənzili sizə təqdim edirəm. Əzizlərim, evimiz çox keyfiyyətlə tikilib, qoşadaşla inşa olunub. Kürsülüdür. Bax, gördüyünüz kimi qabağında belə cam balkonu. Qiyməti 85 min manatdır. Real alıcı ilə qiymətlə razılaşma evi əsas tərəfində olacaq. Hər kim alsa Allah xeyrini versin.